Bayrı insanın 10-cu mərtəbəsinin xəstəsizliyi ilə əlaqə saxlayan. Bizi burada acınacaqlı bir vəziyyətdə saxlayırlar. Bu nədir? Mənim bilmən tibb işçisiyəm özüm. Koronavirusa yoluxan xəstələri müalicə edən bir qrup tibb işçisi virusa yoluxmaqda şübhəli bilinərək Nəsrəddin Tusi adına xəstəxanaya yerləşdirilib. Xəstəxanaya yerləşdirilən tibb işçiləri onların qida ilə təmin edilmədiklərini bildirirlər. Həmçinin onlar uzun müddətdir gözləmələrinə baxmayaraq heç bir müayinədən keçirilmədiklərindən narazıdırlar. Dünən saat 11-dən yana bura gətiriblər. Nə bizi sayan var, nə bizə baxan var, nə termometr ölçən var. Mən əgər koronavirusu xəstəyəmsa, mənə bir stəkan su çay vermək lazımdır, yoxsa yox? Yoxsa acından öldürməyə gətiriblər bura. Yeməkdən söhbət getmir. Bir gəlib baxır ki, sən xəstəsən, nəyin var? Əgər mən xəstəyəmsa, başa düşürəm, mən xəstə ola bilərəm, nə olar ki, bir şey olanda? Bəs mənim gəlib bir müalicə, nəsə bir baxan lazımdır, heç kim yoxdur. Bir xanım gəlib, həkim bir xanım gəlib, deyir, mənə heç bir məlumat verən yoxdur, heç də xəbərim yoxdur. Aydındır, biz hara gedək? Bir stəkan çay nədir verilmir, ə? Qaynar xəttə qədər zəng eləmişəm, kanallara qədər zəng eləmişəm, TV-lərə. Belə şey olar. Mənə öldürmək üçün gətirmişsiniz bura. Bəbə deyən şəkər xəstəsi var. Şəkər xəstəsi var. Bunu eləməli, yemək yeməlidir, ən azından bir çay içməlidir. Yox, sizin tibb işçilərinə duyduğumuz hörmət budur. Xanım, biz tibb işçiləriyə həkim sestralarıq, siz bizim başımıza bu oyunu açırsınız. Görünündə adi vətəndaşlar sizdən nələr çəkirlər. Belə şey olar, elə bilmək yox, siz düşmüşsünüz bura. Bəbə deyən şəkər əmək, bir səmək konu edişəcəyəm. Niyə, doktor, biz sizi gözləyə bura gələsiniz, yoxsa biz haralara müraciət edəyəm? Bir dəqiqə yox, xanım. 15 dəqiqə də keçir, 15 dəqiqə də keçir. Yenə indiyə kimi hansısa bir xəstəni yoxlayıb müayinə ediblər. Bir qədər eləyəm, zəng quraq, saytına girək.